If you are working and planning for a trip, this is something you may need. Let's see. In Master Azerbaijani word of the day, we have the word icaze. Icaze. Icaze is a permission, authorization, or permit. Now, phrases first and then sentences. İcaze almak, to get permission. Yazılı icaze, written authorization or written permission. Written. İş için icaze, work permit. This one here means to get, to let you, to allow you to do the work. That's what we mean. İş için icaze. Now, sentences. Tədbirə daxil olmamışdan əvvəl mühafizəçidən rəsmi icazə almaq məcburiyyətində qaldıq. Əks halda bizi içəri buraxmırdılar. Let's see what is this saying. Before entering the event, tədbirə daxil olmamışdan əvvəl, event, tədbir, daxil olmaq, to enter. Əvvəl, before, okay? We had to obtain official permission from the guard. Guard is mühafizəçi. From the guard, mühafizəçidən. Rəsmi icazə, official permission. Almaq məcburiyyətində qaldıq. We had to get it, basically. Əks halda, otherwise. Bizi içəri buraxmırdılar. They wouldn't let us in. İçəri, in. Buraxmırdılar, wouldn't let. Bizi, us. Okay? Next sentence. Planlarımı gecikdirməmək üçün bu həftə ərzində iş üçün icazə ilə bağlı bütün sənədləri toplayıb müraciətimi təqdim etdim.